Ümumiyyətlə, biz başa düşmək istəyirik ki, bu xaraba yasamalın bir yiyəsi var ya yoxdur. Paytaxtın Yasamal rayonu Mirzağa Əliyev 150 ünvanındakı bina 2 ildir ki, yaşamaqla mübarizə aparır. Sakinlər deyir ki, bina aidiyyatı qurumlar tərəfindən təhlükəli vəziyyətə salınıb. Əvvəlcə binada yaşayan məcbur köçkünə kompensasiya verilərək binadan çıxarılıb, sonra isə onların mənzillərə dağıtılıb. Bu dağıntılar da ətrafda yerləşən mənzillər üçün təhlükə yaradıb. Sakinləri Yasamal rayon icra hakimiyyəti binadan çıxarılmaları üçün məhkəməyə verib, lakin heç bir əsaslandırma olmadan daha ətraflı bina sakininin dilindən eşidək. Yasamal rayonu Mirzağa Əliyev küçəsi 150 başı belalı bina. Binanın ki adını deməli gəliblər, indi siz çəkiliş apardınız da gördünüz orada necə dağıdıblar, darmadağın eləyiblər. Darmadağın eləyib ondan sonra deyirlər ki avariyindir. Hərçənd ki bunlar bu qəzalı vəziyyəti özləri gətirib salıblar binanı. İndi bizim tələbimiz nədir? Biz bunu Elşad Həsənova dedik, bildirdik öz fikrimizi. Ayın deməli fevralın 2-sində Ali Məhkəmənin kasasiya şikayətimiz deməli qəbul olundu. Verildi təzdən apellyasiya məhkəməsinə. Apellyasiya məhkəməsində biz öz tələbimizi irəli sürdük ki, hərçənd ki biz burada yaşaya-yaşaya bu Samir Mehdiyevdir, sonra Zülfəli İsmayılovdur, Əziz Əzizovun deməli başçılığı altında gəlib ki, biz burada yaşaya-yaşaya bu binanın belənişinə söküblər, taladılar. Bu, əslində, cinayət işi açılmalıdır. Bizim elə bir fikrimiz var ki, hər üç bu şəxsə qarşı bir cinayət işi açıq. Çünki bunlar deməli nə ediblər? İndi hər yağış yağdıqca bu külək, özdə küləklər də son vaxtlar çox şiddətli olubdur. Deməli, bunlar ki söküb talayıblar, hansı otaqları ki çıxardıblar da, oradan divarlar artıq o bir ki, axırıncı çəkilişə eləyəndə ki, o damını ki söküblər, oradan qum axı ovulur, bu hər gün tökülür. İndi biz keçirik, başımıza tökülür. Biz orada məhkəmədə də tələbimizi qoyduq ki, necə söküb dağıdıbsınız? Elşad Həsənov gələndə də biz dedik. Elşad Həsənov gəldi, elə bir dəfə gəldi, elə o gedən gedibdir. Nə səs var, nə səmir var. Ümumiyyətlə, biz başa düşmək istəyirik ki, bu xaraba yasamalın bir yiyəsi var ya yoxdur. Sən bu evi gəlibsən, biz sakinlər evdə ola-ola. Zülfəli İsmailovu, Samir Mehdiyevi. İndi Samir Mehdiyev deyir ki, ay da, onu kim elədi? Abalan, bizim əlimizdə videolar var. Necə sən orada durursan, öz işçinə deyirsən ki, sök oranı, dağıd oranı, oranı, nə biləm, polunu çıxart, pəncərəsini çıxart. Darmadağın elədiniz də, düzdür. Subutalini, dokumentalini əlimizdə videolar var. Biz indi o videoların hamısını o cinayət işinə istəyirik, deməli, qoşaq ki, bütün bu hadisələrin cavab deyil, olmalıdır hər halda. Bu ev indi bizim başımıza uçurdurlar. Mən bilirəm bunlar nə eləmək istəyirlər. Bunlar öz aləmində çox ağıllı tapılıblar. Bunlar istəyirlər ki, bu ev tökülür. Bax, bunların gəlib düzətməməyin səbəbi, bir səbəbi var. Onlar çox gözəl bilirlər ki, o dağıtdıqları gələcək hamısı yerə, gələcək bizim başımıza. O momentdə bunlar çıxacaqlar, deyəcəklər, gördünüz, biz axı dedik ki, bu ev qəzalıdır. Bunların bir fikri var. Ki gəlsinlər, çünki bunlar məhkəmədə, bunların heç bir subutu yoxdur. Hakim bunlara sual verir. Deyir ki, sizin məhkəmə qətnaməniz var. Bunların da bu ağıllı Ramin hansı ki gəlir orada çıxış eləyir. Sual verir, deyir, nə məhkəmə qətnaməsi. Deyir ki, bax, siz deyirsiniz ki, ev qəzalıdır. Qəzalı olmağına dair məhkəmə qətnamə çıxarıb, deyir, xeyir. Deyir, bəs məhkəmə qətnamə çıxarmayıbsa. 2011-2016-cı il, heç o da 2020-ci il deyil, fövqəladə halların rəyini əllərində tutub bayraq edirlər. Niyə? Sual verir, deyir, əgər məhkəmənin qətnaməsi yoxdursa, sən necə deyə bilərsən ki, bu bina qəzalıdır? Axırda da sonunda da Ramin bəy nə deyir? Deyir ki, mən hər dəfəsində demişəm və təkrarlayıram ki, şəxsən Eldar Əzizov gələndə bura dedi ki, bina sökülməyəcək. Nəhayət ki, Ramin bəy sonuncu 14 aprel məhkəməsində, apellyasiya məhkəməsində boynunu aldı ki, birinci mərtəbə sökülmür, sadəcə bu yan yörəsi təmizlənəcək. Özümüz təmizləmişik də, neçə balkonu çıxarmışıq, onu təmizləməyə nə var ki? İndi hakimlər sual verir ki, okey, deyirsən ki, ev qəzalıdır, bəsən deyirsən, birinci mərtəbə qalır. Birinci mərtəbə qalırsa, deməli, ev qəzalı deyildir. O sözün altından bu insan çıxa bilmir. Bunlar nə eləmək istəyirlər? Mən bilirəm, nə eləmək istəyirlər. Bunlara şans lazımdır ki, hansısa bir bucaq tökülsün. Hərçənd ki, mən dünən
Türk yoldaşlara zəng elədim, onları da ayağa qaldırdım ki, o sizin mülkünüzün üstüdür. Əgər ora darmadağın olsa, sizin mülkünüzə də xələl gətirmiş olacaq. Mən publisi korpusdayım, mənim o tərəfə heç bir adiyyatım yoxdur. Amma yenə də bunların o hayasız sifətlərini biz görmüşük. O gəlib duracaq orada, dirənəcək ki, axı mən sizə dedim ki, ev qəzalıdır. Qəzalı vəziyyəti siz gətirdiniz, siz gəldiniz, biz evdə olurla, siz onların hamısını bizim başımıza tökürdünüz. Ona görə zəhmət çəksinlər, gəlsinlər, tökdüklərini, o neçə 3 il dalbadal demir, sual verirlər. Deyirlər ki, yaxşı, ev qəzalıydısa. 2013, 2014, 2015, hətta 2016'da siz bu evi niyə restorasiya edirsiniz? Bunun verdiyi cavab da oldu ki, ətrafda deyir, qış parkıdır da, yəni ki, gözəl görsənməlidir. Və sən oradan pulları basırsan, yeyirsən, spisat edirsən, düzdür. İndi də deyirsən ki, ev qəzalıdır. Zəhmət çəksinlər, gəlsinlər oranı, düzəlsinlər. Necə söküblər, necə talan ediblər, o sökdüklərini təzdən yerinə qoysunlar. O Samiridir, o Zülfəlisidir, o Əziz Əzizovudur. İndi Yaşad Həsənov aydın məsələdir. Deyir ki, mənlik deyil, mənim vaxtımda olmayıbdır. Mən də demək istəyirəm ki, Elşad bəyə, əgər sizlik deyilsə, bunu heç olmasa yuxarıya məruzə etmək lazım idi ki, mən yeni gəlmişəm, məndən öncə flankəs o flankəs burada bu cür qanunsuzluqları törədibdir. Bunun bir qarşısı alınmalıdır ya, yox. Yenə deyirəm, bu Yasamal xarabada, bu boyda ən böyük rayon deyil Bakıda. Bir dənə yiyə tapılmır. Yaxşı, biz insanlar oturmuşuq, bizim sizin kimi 10 dənə, 100 dənə mülkümüz yoxdur, bir dənə evimiz var, siz də o evə gözünüzü tikibsiniz. Gəlin, zəhmət çəkin, düzəldin. Və salam. Məsələ ilə bağlı video materialda aldı keçən tərəflərin də mövqeyini işlandırmağa hazırıq.